Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri. Bugün sizlərə çox gözəl təmiri olan bir mənzil çəkib təqdim edəcəm. Mənzilimiz şəhərin ən gözəl, ən prestijli binalarından birində yerləşir. 28 Park Rezidence'də yerləşir. 28 may metrosunun ikinci çıxışının tam qarşısındadır. Giriş qapısını görməkdəsiniz. Giriş qapısından daxil olduqda sağ tərəfdə belə bir 6 qapılı qardırop mebeli quraşdırılmış şəkildədir. Solda düzgülü açarlıq istifadə olunub. Burada qonaq otağımız yerləşir. Mətbəx isə burada mənzilin kiçik yataq otağı, daxilində sanitar qovşaq, bura ümumi sanitar qovşağımız, çamaşır otağı, əsas yataq otağımız və daxilində sanitar qovşağımız yerləşir. Dəhliz isə görürsünüz olduqca genişdir. Bütün otaqların giriş hissəsi dəhlizə açılır. Mənzil yeni təmir olunub, təmirdən sonra yaşayış olmayan bir mənzildir. Dəhliz, mətbəx və sanitar qovşaqlarının döşəməsi qranit mərmər və isti döşəmədən ibarətdir. Otaqların divarlarında, həmçinin dəhlizin divarlarında aboydan istifadə olunmayıb. Xüsusi növ məxməri, italyanski, sədəf boyalardan istifadə olunmuş şəkildədir. İlk öncə qonaq otağını sizlərə göstəreyim. Belə bir qonaq otağımız var, olduqca genişdir və bütün əşya və texnikalarla birlikdə satılır. Bütün otaqlarda AUX markalı kondisionerlər quraşdırılıb. Qonaq otağını bu tərəfdən də sizlərə göstərim. Görürsünüz, olduqca genişdir. Otaqların döşəməsində parketdən istifadə olunub. Divarları görürsünüz, belə bir dekorativ, qumlu, sədəf boyalardan istifadə olunmuş. Şəkillərdə işıqlandırmada lüstr, spot işıqlar, buralar və gizli işıqlardan istifadə olunub. TV stenti görürsünüz, TV quraşdırılıb. Samsung markalı TV quraşdırılmış şəkildədir. Buradan keçid alaq mənzilin ən gözəl hissələrindən biri olan mətbəx hissəsinə. Çox gözəldir, olduqca genişdir. Sol tərəfdə mətbəx mebeli tam boy axıra qədər yığılmış şəkildədir. Görürsünüz, xüsusi zövqlə dizayn əsasında quraşdırılmış mətbəx mebelidir. Sağ tərəfdə soyuducu, burada belə bir güzgülü dolab və sobalar quraşdırılıb. Samsung markalı, görürsünüz, beyaz markalı elektrik avadanlıqlarıdır. TV quraşdırılıb, həmçinin burada belə bir dekorativ güşə yaradılıb. Burada da AUX markalı kondisionerdən istifadə olunub. Buradan eyvana keçidimiz də mümkündür. Eyvanda kombi aparatı, qaz sayğacı, kollektor sistemi və kondisionerlərin ümumi bloku yerləşir. Buranın da döşəməsi isti döşəmədir. Vaxt itirmədən keçək digər otaqları sizlərə göstəreyim. İlk öncə əsas yataq otağını göstəreyim. Əsas yataq otağına daxil oluruq. Bu formadadır. Kifayət qədər genişdir. Bütün mebel təchizatı ilə təmin olunub. Görürsünüz bu formada. 28 may metrosunun ikinci çıxışının tam qarşısında yerləşir. Görürsünüz, Azadlıq prospektində 28 Park Rezidence'də yerləşir. Burada 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 137 kvadrat ümumi sahədən ibarət. Burada yataq otağının daxilində sanitar qovşaq bütün aksesuarlarla təmin olunub. Döşəmə isti döşəmədir. Burada çamaşır otağımız yerləşir. Burada bütün aksesuarlarla quraşdırılıb, təmin olunub. Burada ümumi sanitar qovşaq formadadır. Burada həmçinin bütün aksesuarlar quraşdırılıb. Burada isə mənzilin kiçik yataq otağımız yerləşir. Kiçik yataq otağına daxil olduqda sağ tərəfdə sanitar qovşaq yerləşir. Burada həmçinin aksesuarlarla təmin olunub. Döşəmə isti döşəmədir. Burada da bütün mebellər quraşdırılıb, kondisioner quraşdırılıb. Göstərdiyim eyvana buradan da keçmək mümkündür, görürsünüz. Belə, dəyərli izləyicilər, mənzil haqqında bir daha ümumi məlumat verim. Mənzilimiz yerləşir 28 may metrosunun tam çıxışında 28 Park Rezidence'də yerləşir. Qanuni 3 otaqda 137 kvadrat ümumi sahədən ibarətdir. Yeni təmir olunub, təmirdən sonra yaşayış olmayan bir mənzildir. Açarlar bizdədir, günün istənilən vaxtı mənzilə baxmaq mümkündür. Bina premium, prestijli binalardan biridir. Binada qaz su işıq fəaliyyəti daimidir.
yeraltı qaraj, geniş həyət mövcuddur. 2 sürətli lift mövcuddur. Qiymət 595 min manat start qiymətdir. Tam əşyalı şəkildə satılır. Real alıcıya mənzilə baxdıqdan sonra endirim olunacaq. Mənzil haqqında bu qədər. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.